Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Bugün səhər saatlarında paytaxtın Sabunçu rayonunun Bakıxanov qəsəbəsində Fətəliyev küçəsi 98 ünvanında partlayış hadisəsi qeydə alınıb. Bədbəxt hadisə nəticəsində bir nəfər həyatını itirib, əməkdaşımız Hürü Əliyeva ərazidə olub, gördüklərini lentə alıb, hadisə şahidini dindirib. Hadisə yerində öyrəndi ki, partlayış baş verən ünvanda yerləşən şirkətlərdən birinin kondisioneri xarab olub. Təmir üçün şirkətə usta gəlib. Kondisioneri təmir edən zaman qısa qapanma yaranıb və bu da partlayışla nəticələnib. Usta 40 yaşlı Xasmət Hacıyev elə hadisə yerində dünyasını dəyişib. Mən özüm burada deyildim. Mənə zəng elədilər ki, bəs tutqanın yanında belə olub. Mən də gəldim tutquya. Kondisionerin balonu partlayıb öldürüm. Partlayışın təsiri o qədər güclü olub ki, həyətdə olan iki avtomobilə də ziyan dəyib. Yaxınlıqda yerləşən binanın mənzillərindən birinin çərçivəsi yerindən qopub. Hadisənin dəqiq baş vermə səbəbləri hüquq mühafizə orqanlarının araşdırmalarından sonra bəlli olacaq. Hürü Əliyeva, Səfər Nəzirov, İTV Xəbər. Bədənin müəyyən orqan amputasiya olunmuş şəxslərin güya təkrar müayinə edildiyi barədə bəzən əsassız fikirlər səslənir. Amputasiya olunan, məsələn, əli, ayağı və ya hər hansı bədən əzası olmayan şəxslərə əlillik müddətsiz ömürlük təyin olunur və heç zamanda müayinəyə çağrılmırlar. Bunu Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Anar Bayramov əlilliyin qiymətləndirilməsi və rehabilitasiya sahəsində görülmüş işlərə dair mətbuat konfransında çıxışı zamanı deyib. Agentlik sədri həmçinin son 10 ayda 47.519 əlillik təyinatı həyata keçirildiyini, bunun ötən ili müvafiq dövrünə nisbətən təqribən 2 dəfə çox olduğunu diqqətə çatdırıb. Bu da o deməkdir ki, 9 dəqiqədən bir şəxs əlillik təyinatı alır. Bununla yanaşı, ötən dövrdə vətən müharibəsinin artıq 2200 qazisinə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik təyinatı aparılıb və hazırda da bu işlər davam etdirilir. 2737 nəfərə birinci qrup əlillik təyin olunub, 22.091 nəfərə ikinci qrup təyin olunub və 14.384 nəfərə üçüncü qrup əlillik təyinatı aparılıb. Eyni zamanda 8.307 uşaq sağlamlığı imkanı məhdud uşaq statusunu əldə edib bu 10 ay müddətində. Ümumi səbəbdən 41.181 nəfər əlillik alıb və digər 6.038 nəfərin əlilliyi xüsusi səbəbdən təyinatı aparılıb. Bu 47.519-un tərkibində yenə də rəqəmlərə qayıdarkən 14.716 nəfərə ilkin əlillik təyinatı aparılıb. Yəni bu vətəndaşlar, bu şəxslər ilk dəfə əlilliyə görə müraciət ediblər və əlillik statusunu alıblar. Səhiyyə Nazirliyi evdə müalicə alan koronavirus xəstələrinə xəbərdarlıq edib. COVID-19 xəstəliyi olan və evdə müalicə alan pasiyentlər həkim nəzarətində olmalıdır. Həkim nəzarəti olmadan fərdi şəkildə müalicə almaq təhlükəlidir. Koronavirusa yoluxanların 20%-ində xəstəlik ağır, 5%-ində çox ağır və kritik olur. Qalan hallarda isə xəstəlik yüngül və orta ağırlıqda keçir. Elə bu səbəbdəndir ki, onlar evdə müalicəyə üstünlük verirlər. Lakin bu zaman bəzən həkim göstərişi olmadan, yəni özbaşına antibiotiklərdən istifadə olunur. Nəticədə isə vəziyyətləri yaxşılaşmaq əvəzinə daha da ağırlaşır. Bütün xəstələrə demək olar ki, evdə antibakterial preparatlar təyin olunur və biz həmişə demişik ki, bu preparatlar yalnız bakteriyalara təsir göstərir, yəni virusa bunun heç bir təsiri yoxdur. Əksinə, bunlar immuniteti aşağı salmaqla xəstəliyin daha da ağırlaşmasına, ağır getməsinə səbəb ola bilərlər. İkinci tərəfdən isə mikroorqanizmlərin bu antibiotiklərə, yəni indi lüzumsuz istifadə olunan antibiotiklərə dözümlüyü əmələ gəlir ki, yəni sonraki vaxtlarda biz dünyanın bir bəlası olan antibiotik rezistentliyi ilə üzləşəcəyik. Bundan başqa evdə müalicə zamanı xəstələr bəzən immun sistemini zəiflədən hormonlardan da istifadə edirlər. Belə preparatların həkim təyinatı olmadan qəbulu isə yol verilməzdir. Bu xəstələrdən sadəcə olaraq tələb olunan onlardan ibarətdir ki, ev şəraitində bol maye qəbul etmək, istirahət etmək, yuxu rejiminə, qidalama rejiminə əməl etmək kimi bu tədbirlərə ancaq riayət edəcəklər. Müəyyən qrup vitaminlərdən istifadə edə bilərlər. Bundan əlavə olaraq heç bir müalicəyə onların ehtiyacları yoxdur. Bəzi xəstələrdə, onsuz da bu xəstələr sahə poliklinikaları tərəfindən nəzarətə götürürlər. Ehtiyac yarandığı tədbirdə virus əleyhinə dərmanlarda, qandırıldıcı dərmanlarda bu kimi dərmanlar təyin oluna bilər, amma bu həkim tərəfindən.
Bir sözlə, hər bir koronavirusa yoluxan şəxsə fərdi yanaşılmalıdır. Xəstənin yaşı, yanaşı xəstəliyi kimi şərtlər mütləq nəzərə alınmalıdır. Yəni, evdə müalicə prinsiplərinə riayət olunmalıdır ki, sonradan xəstə ağırlaşıb xəstəxanaya düşməsin. Ülviyə Kamran Səfər Nəzirov, İTV Xəbər. Belə hörmətli tamaşaçılar, bugünlük sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efiri həmkarım Aydın İsmailov davam etdirir. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun, Nara. Az sonra hansı xəbərləriniz olacaq? Saatın tamamında, Nara, biləcəksiniz ki, quru qoşunlarının birləşmələrinin birində komanda qərargah təlimi keçirilib. Daha sonra koronavirus pandemiyasının nəticələrindən əziyyət çəkən Asiya ölkəsi əhaliyə yardım edəcək. Bu hansı Asiya ölkəsidir? Saatın tamamında biləcəksiniz. Uğurlar sizə. Təşəkkürlər.